Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. ARB Günəşin efirində biz nə fikirləşirik proqramını izləyirsiniz. Bugün biz Masazır Əliağa Vahid küçəsində yerləşən Zəfər Uşaq Bağçasındayıq. Bu bağçanın xidmətlərlə sizi daha yaxından tanış edəcəyik. Odur ki, diqqətiniz bizdə olsun. Tamaşaçılarımız, biz hazırda Zəfər Uşaq Bağçasındakı məktəbə hazırlıq qrupundayıq və dərs prosesi ilə daha yaxından tanış olacaq. Salamlayırıq sizi, işiniz avanda olsun və özünüzü təqdim edin zəhmət olmasa. Mən Şəbnəm müəllimə, məktəbə qədər hazırlıq qrupundayıq və U hərfini keçməyə çalışırıq. Lap yaxşı, bugün uşaqlar U hərfini öyrənirlər, bu hərfə aid sözlər öyrənəcəklər, yeni sözlər və ümumilikdə tanışlıqdır, elə mi? Tanışlıqdır, hecalarla, yəni birinci sinifə hazırlıq mərhələsidir, belə deyim ki. Yəni birinci sinifdə uşaqlar artıq, indi hamı hecaları artıq oxuyaraq gedirlər deyə. Biz burada onun əsasını qoyuruq, təməlini qoyuruq ki, uşaqlar artıq hecalamanı öyrənsinlər. Bunu hazır şəkildə getsinlər məktəbə. Hazır şəkildə biz uşaqları məktəbə göndəririk. Lap yaxşı. Uşaqlar, dərsi davam eləməyə hazırsınız? O zaman siz dərsinizi öyrənin, biz də sizi izləyək. Buyurun. Uşaqlar, dedik ki, biz U hərfi, hansı hərfi? U hərfidir. U hərfi. Boyuna mən lövhəyə bəzi hecalar yazmışam. Baxın, görək, hansı hecalardır? Bir yerdə oxuyaq. Nərmin xanım, bağçanız nə qədər vaxtı fəaliyyət göstərir? Bağçamız artıq bir ilə yaxındır fəaliyyət göstərir və Azərbaycan və Rus bölmələri tədris olunur. Və bağçamızda erkən inkişaf qruplarımız, məktəbə hazırlıq qruplarımız, kiçik yaş qruplarımız vardır. Proqramlarımız isə məntiq, göz yaddaşı, zihin inkişafı, nitqin inkişafı və bağçamızda dərnəklərimiz fəaliyyət göstərir. Dərnəklərimizə daxildir. Mental aritmetika, müalicəvi və bədii gimnastika, şahmat, bacarıqlı əllər və rəqs. Dostum, tanıyaq səni. Adın nədir? Zeynəb. Zeynəb, neçə yaşın var? 6. 6 yaşın var. Bax, bu bağçada sən daha çox nə xoşuna gəlir? Ən çox dərs keçmək xoşuma gəlir. Nə öyrənirsiniz burada? Biz
rəqəmləri öyrənir, hərfləri öyrənirik. Mikrofonla danışa bilirsən, özünü tutub sərbəst? Sən şeiri bilirsən də bildiyim qədər. İstəyirəm şeirini söyləyəsən bizə, daha sonra danışaq. Yaxşı, buyur mikrofonu. 44 gün əmrinin tarixini yazmışıq. Qarabağ Azərbaycandır, biz zəfər qazanmışıq. Təşəkkürlər, çox sağ ol dostum. Və burdan kimə salam göndərmək istəyirsən efir vasitəsilə? Öz dostlarımı göndərmək istəyirəm. Kimdir sənin dostların, maraqlıdır, adlarını çəkə bilərsən? Şəlalə, Alin və Banu. Təşəkkürlər dostum, sağ ol. Necəsən? Yaxşıyam. Adın nədir? Şəlalə. Neçə yaşın var? 6. Şəlalə, bağçaya gəlmək yaxşıdır? Bəli. Niyə? Birinci bağçada dərs öyrənirik. Başqa, nə öyrənmişsiniz burada? Hərflər. Böyüyəndə hansı peşənin sahibi olmaq istəyirsən? Sənətçi olmaq istəyirsən. Sənətçi olmaq istəyirsən? Sənətçidə nəsə düzəldirlər. Hə, hansısa bir peşənin sahibi olmaq istəyirsən? Nə düzəltmək istəyirsən böyüyəndə? Alma. Alma? Alma ağacda yetişir axı, dostum. Onda maşın. Hə, onda maşın düzəltmək istəyirsən. Xoşun gəlir maşınlardan. Laf yaxşı. Dostum, salam. Mən 3 yaşım var. Sən 3 yaşın var. Adın nədir? Səid. Səid. Bağçaya gəlmək xoşuna gəlir? Hə. Burada nələr öyrənirsən? Mən adını bilmirəm. Səid, böyüyəndə kim olmaq istəyirsən? Səid. Elə Səid olmaq istəyirsən böyüyəndə. Yaxşı, olsun dostum. Proqramımız davam edir, əziz tamaşaçılarımız. Uşaqların bir-birindən maraqlı cavabları var, tam səmimi. İndi növbəti dostumuzu tanıyacaq. Sənin adın nədir? Ela. Neçə yaşın var? 4. Bağçaya gəlməkdən xoşun gəlir? Hə. Niyə? Nə öyrənirsən burada? Dərs öyrədirlər. Dərs öyrədirlər. Dostum, sənin adın nədir? Sirat. Sirac, neçə yaşın var? 5. Sirac, bağçaya gəlmək yaxşıdır, yoxsa evdə qalmaq? Bağçaya gəlmək. Nələr öyrənirsən sən bağçada? Dərslər. Kim öyrədir sənə dərsləri burada? Səbinə müəllimə. Yaxşı öyrədirlər? Hə. Dərslərdən başqa nə bilirsən, şeir, mahnı öyrədirlər? Hə. Hansı şeiri bilirsən? Maşın. Maşınlar haqqında şeiri bilirsən, mən eşitməmişəm. Bəlkə danışasan, eşidim mən, olar, söyləyəsən o şeiri, de. Biri var imiş, biri yox imiş, bir maşınlar var imiş, yolda gedirlər, gedirlər işə, oradan da qayıdırlar evlərinə, evlərində də uşaqlarını aparırlar parka, parkdan da gəlirlər evə, gedirlər, yatırlar. Gedirlər dayanacağa, eləmi? Maşını yolun içində saxlamaq olar, dostum? Yox. Ona görə maşınları dayanacaqda saxlamaq lazımdır. Yəqin gələcəkdə sürücü olmaq istəyirsən, yoxsa hansı peşənin sahibi olmaq istəyirsən böyüyəndə? Maşın, polis. Здравствуйте!
Bağçamızda uşaqların sağlamlığı bizim əsasən daha çox diqqət mərkəzimizdədir. Uşaqlar içəri daxil olarkən tibbi müayinədən keçirlər və bağçamızda 5 dəfə qidalanma ilə mövsümə uyğun yeməklər tərtib olunur və biz qidalarımıza, uşaqlarımızın sağlamlığına daha da önəm veririk. Uşaqlara sağlıqlı qidalarla yeməklərimizdə sağlıqlı qidalar istifadə olunur. Nərmin xanım, bildiyim qədər bağçanızda xüsusi endirim kampaniyası mövcuddur. İstəyirəm tamaşaçılarımıza bu haqda məlumat verəsiniz. Bəli, bağçamızda hal-hazırda endirim kampaniyamız var və valideynləri də dəvət edirik bu kampaniyadan yararlanmağa və onu da bildirmək istəyirəm ki, bağçamızda endirim kampaniyası davam edir, yerlərimiz məhdud saydadır, kampaniyadan yararlanmağa tələssinlər. Tamaşaçılarımız, biz hazırda Zəfər Uşaq Bağçasının oyun zalındayıq və bu arada onu da qeyd edək ki, siz də öz özəl tədris mərkəzi və bağçalarınızın tanıtımını bizə həval edə bilərsiniz. Əlaqə üçün nömrəmiz 050-263-78-71. Belə əziz tamaşaçılarımız, bugün biz Masazırda Əlağa Vahid küçəsində yerləşən Zəfər Uşaq Bağçasının qonağı idik. Bu məkanın xidmətləri ilə sizi ətraflı şəkildə tanış etdik və istedadlı dostlarımızla tanış olduq. Hazırda isə mən sizinlə sağollaşıram. Gələn həftənin bazar günü yenidən görüşəcəm. Odur ki, özünüzə yaxşı baxın. Sağ olun.